yaxşı kişinin yaxşı öy olar. Yaxşı kişi arvadına yaxşı gün göstərər. Yaxşı kişinin uşağı yaxşı gün görər. Həyatımı bu siz yaşayırsınız. Polisdir. Sizə bir hadisə haqqında xəbər vermək istəyirəm. Adam itkindir. Əlinə götündən bir iş gəlmir. Oturmuşsan elə onun bunu dalınca danışırsan. Öz xarabanın günü güzaranı yoxdur. Sən bir damcı qeyrətin olsaydı bizə bu həyatı yaşatmazdı. Uşağı o yanında bəşə bir iş tapasın. Qoy getsin işləsin. Oxuyub eləmdir onsuz da. Sabah danışım. Desə hər gəlsin. Akif gedərdi. Allah köməyin olsun Azər. İnan ki, evdə oturmaqdan başınıza hava gələcək. Bir veç uğraş. Sən heç də vecinə deyil. Qardaşın bana verir qızını. Nə olub ona, şükür Allaha. Evi, eşiyi, maşını, boyu, pxunu yaraşır. Pedofil göt verən. Gedik. Gülsün ad günündür. Xası günün ad günü eləyir sənə, yetim. Bu nə yiyib, nə içirsiniz? Hərdən mən bir kişi alıram. Yoxsa bu gün acından öləcəklər. Hə, hər çatanı da deyir. Bu gələm bana! Pox yiyirsən sən! Pox yiyirsən, pox yiyirsən! Bəs yerim! Adam məcbur edir sizi ki, bəlməsin. Nə olub, nə məsələdir? Mənim qaynım fəhlə işləyir. İki gündə xəbər yoxdur. Hər halda bir xəbər çıxar. Şu olub mənim üçün.